Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Azərbaycanla Ermənistan arasında şərti sərhədin müxtəlif hissələrində, xüsusən də Naxçıvan istiqamətində Ermənistan silahlı qüvvələri yeni hərbi infrastrukturun yaradılması istiqamətində intensiv işlər aparırlar. Xəbər verir ki, Caliber müvafiq video görüntüləri təqdim edib. Bildirilib ki, baş verənlər Ermənistan tərəfinin son günlər və həftələr ərzində silahlı qüvvələrin şərti sərhəddə cəmləşdirilməsi və növbəti hərbi təxribatın hazırlanması istiqamətində hərəkətlərinin nəticəsidir. Bu, Paşinyanın sülh mesajıdır.